Mən Rüstəmova Nadirə bəgim. Data oku mərkəzində ofis dəstürləri də işləş kursunda okuyurum mən. Bu kursunu tələşimdən səbəb, bu data oku mərkəzini tələşimdən səbəb kompüterni bilməsliyim səbəb oldu. İnternetdə, Telegramda qızıqıb qarab, şu data oku mərkəzini tapıb, gəlib, danışıb, ürgənib çıxıb. Mənim könlümdə gedim oldu. Hazırda kompüterni ürgəndim, yaxşı biləmən indi. Kompüterdə işləşə qorxardım başında. Bu mürəkkəb texnika bu da oylardım. Yox, ansat ekən, bilsən həm mən ərsəni. Oxucumuz bizə ərinməsdən düşündürədi. Hər bir nərsəni düşünməsək, qayta-qayta soruyman. Qayta-qayta düşündürədi. Ayniqsa Excel-da formulalar bilən işləşdə qınaldım. Yox, hazır xudaya şükür düşündüm. İndi boş vaxtımda köpincə kitab oxuşa qızıqamam. Qızıqarlı kitablarım köp. Şuranı oxuşa hərəkət etəmən boş vaxtımda köpincə. Mən həyatda köp işlətə deyən ibaram həmməsi yaxşı boladı, həmməsi yaxşılıqa. Həm bana motivasiya verədən söz, sən küşlüysən, sən həmməsini qılalasan, təb özümə motivasiya verəm. Gələcəkdə maqsadlarım şu kompüterini yaxşı örgənib, öz işimini mütəxəssisi bulub, şu işlərimizi yaxşı rivajlandırıb, işləş. Kurs tamında erişkən yutuqlarım hər bir dərs yekunədə bizə də şu dərsə tağlıqlı nə boladı, saval cavab boladı. Şu saval cavabımızda bizə kupon qoyladı. Bu data oku mərkəzində okuculara verilgən çəkirməli kuponla verilədi. Şu kuponla bilə taqdırlanqamız. Mən hər bir yaşlara verilə deyən indi məsləhət mi, təklif mi aytacaqım. Hər bir yaş öz üstündə işləb, köpraq okub, köpraq bilim alıb. Şu kompüterini yaxşı bilişini təklif etərədim. Nəçün edə bu həyatınızda hazırqı texnologiyada rivajlanıb barədir. Hər kim bilişi gərək. İndi bizə vaxtında okumadıq mı, bilmədik mi? Hazır bizə üçün mürəkkəb deyin tüylədi. Ləkin biz ərəm okuduq, yaxşı bildik. Ləkin hər bir yaşı hazırdan, bir xuda, telefonla da başqa nərsə oynab şüqullanışdan görə okub ürgənişini məsləxat bərəmənim.